Qaldığımız yerdən dərslərimizə davam edirəm. Növbəti dərs, əvvəlki dərsimizdə biz formatı tam olaraq izah eləmişdik. Yəni format mövzusu. Bu dərsimizdə isə editing qrupuna keçəcəm. Baxın, burada avtosan var. Hansı ki burada müəyyən funksiyalar yer alıb. Biz funksiyaları form vasitəsində tam ətraflı izah edəcəyimizə görə baxın həmin funksiyalar burada da var. Ona görə bu hissəni keçmirəm. Növbəti izah edəcəyim menyu film menyusudur. Film menyusu hansı işə yarayır? Baxın, o haqda danışılır. Deyək ki, tekstdə bir xanada bir tekst yazılır. Deyək ki, innab.org sözü yazılır. Mən istəyirəm ki, həmin tekst aşağıya doğru da doldurulsun. Gəlin, fill, fill down. Yəni, yuxarıdakını aşağı paste elə. Baxın, burada istifadəçilərə ən çox elədiyi səhv nədən ibarətdir? Gəlirlər həmin tekstin üzərinə fill down elirlər. Və onda da, baxın, belə bir boşluq nəticəsi alırıq. Bu, o deməkdir ki, yuxarıda heç bir məlumat yoxdur. Siz onu aşağı doğru doldurmaq istəyirsiniz. Ona görə gəlib mütləq hansı xanaya ki məlumat insert ediləcəksə ora gəlirik və gəldik fill down əmrini yerinə yetiririk. Və ya bunun qısa yolu Ctrl-D. Down sözünü baş əlifin. Ctrl-D. Baxın, yuxarıdakı məlumatı aşağı paste elədi. Bu, eyni qayda ilə funksiya üçün də şamil edilir. Baxın, deyək ki, bir funksiya yazmışam, 5 vursun 6, bu bərabərdir, bu, bura, bu. Düzdürmü? Bura 4 və 8 yazdım. Gəlib Ctrl-D deyirəmsə, baxın, yuxarıdakı funksiyanı paste elədi bura. Yəni, dolayısıyla yuxarıda olan bütün hər şeyi, formuladır, formatdır, komandadır, hər bir şeyi paste edir aşağıya doğru. Aydındır. Biz bu işi eyni qayda ilə əgər sağa doğru icra eləmək istəsək, fill right. Soldakı məlumatı sağa əlavə elə. Məsələn, 5 yazıb, gəlib fill right deyəcəm. Soldakı məlumatı sağa doğru fill eləmiş oldu. Yox, aşağıdakı məlumatı üstə doğru doldurmaq istəyirəmsə, fill up. Yəni, ən aşağıdakı məlumatı yuxarı əlavə elə. Yox, əgər istəyirəm ki, sağdakı məlumatı sola köçürüm, gəldim fill left deyirəm. Baxın, fill right-ın qısa yolu Ctrl-R-dir. Ctrl-R deməli, eyni şey yerinə yetirə bilərəm. Up və left-in qısa yolu yoxdur. Deməli, dolayısıyla biz fill menyusunu izah eləmiş olduq. Baxın, bir nümunədə baxaq. Deyək ki, mən istəyirəm ki, əgər bura magistratura sözü yazılsın, bunun aşağısına Ctrl-D deyirəm. Və ya bir neçəsinə yazılmasını istəyirəm ki, seçirəm, Ctrl-D deyirəm. Mən seçilən ərazilərin hamısı yuxarıdakı məlumat bazasından alacaq. Beləliklə, fill menyusu qurtarmış oldu. Növbəti dərsimizdə fil seriya hissəsini izah edəcəm. Böyük bir bəhsdən söhbət gedir. Növbəti dərslərdə görüşənədək. Sağ olun.